Hər birinizə salamlar. Son günlərdə eBay panellərimizə gələn bu cür bildirişlər var və mövzu haqqında məlumatda olmayanlar təbii ki, təşvişə düşə bilər. Çünki məsələ vericilərdən gedir. Bildiyimiz kimi eBay tərəfində vericilər məsələsi o qədər gündəmdə deyildi, çünki biz tamamilə şəxsi olaraq satış həyata keçirirdik, yəni şirkət qurmadan satış edirdik. Amma artıq yeni ildən etibarən bu vericiləri, yəni bu mövzuları bir yerdə danışmış olacağıq. Əvvəlcə istəyirsə sizə daha ətraflı məlumat verə bilməyim üçün gəlin panelə keçid edək və siz də bu arada bu tərzdə videoları görmək üçün kanala abunə olmağı unutmayın. Eləsə başlayaq. Deməli eBay-ə daxil olandan sonra buradan My eBay bölməsindən Selling hissəsinə gəlirik. Və burada elə əsas səhifədə belə bir bildiriş görüləcək. Bu formun adı 1099K formudur bu arada, yəni Amerika daxilində satış edənlər üçün vergiləndirmə formudur. Beləcə Go Paperless deyib davam edə bilərik və artıq daha çox məlumat alma şansımız var. İndi bildiricilərimizi doğruluyuruq və yenidən davam edirik. Burada yenə bizim məlumatlarımız görsənir, yəni telefon nömrəmiz və mailimiz görsənəcək. Bunu da qəbul edib davam edirik və continue edirik. Və artıq gördüyünüz kimi burada bizə belə bir bildirişlər gəldi. Əslində, edəcəyimiz təşkilər bunlardan ibarət idi, amma istəyirsə ətraflı məlumat verək. Birincisi bizə bildirir ki, bizim 1099K formumuzu bizə elektron şəkildə göndəriləcəklər. Çünki bizim hər hansı bir iqamətgahımız yoxdur, yəni bizə oradan birbaşa posta ilə göndərmələr mümkün deyil. Onun üçün də kağız şəklində yox, paperless dedikləri, yəni elektron formada göndəriləcəklər. Bu formlar hər il bizim kabinetimizə, yəni burada eBay daxilində satış hesabımıza yükləniləcək və biz buradan kontrol edə biləcəyik. Üstəlik burada bizə deyir ki, istəsək irəlidə bunu dəyişdirməyimiz mümkündür. Yəni birbaşa bizə kağızları təhvil vermə seçimində seçə bilərik və həmin sənədləri biz kağız formasında ala bilərik. Və artıq buradan davam edəndən sonra biz təbii ki, elektron formada davam edəmiş oluruq. Çünki eBay artıq görür ki, biz Azərbaycanda yaşayırıq və Amerikada satış edirik. Ona görə də deyir ki, mən Azərbaycana bu şəkilləri və yaxud sənədləri göndərə bilmərəm. Ona görə də bu ən yaxşısı bizə elektron formada göndərməsi. Və deyir ki, əgər fərqli bir köməyə ehtiyacınız varsa, buradan kontakt adresi hissəsindən davam edə bilərik təbii ki və account settings hissəsindən burada fiskal adresimizi və mailimizi güncəlləyə bilərik, əgər istəsək təbii ki. Və daha sonra deyir ki, dijital kopyaları 12 il içində qalmış olur, yəni paneldə burada qalmış olacaq dijital kopyalar və üstəlik həmin kopyaları biz print edib istifadə edə bilərik, yəni PDF formatında götürərək onları print edib saxlaya bilərik. Təbii ki, bunlara ehtiyac yoxdur, çünki bizim sadəcə orada həmin bu sənədlərin doğru şəkildə olmasına, yerləşməsinə ehtiyacımız var. Çünki biz təbii ki, Amerikada satış edirsə bir vergi ödəməliyik və biznesimiz olmadığına görə, şirkət olmadığına görə biz fərdi şəkildə vergi ödəməli məcbur oluruq və bunu da gedib digər sənədsüzlət işləri ilə uğraşmaqdansa elə burada elektron şəkildə eləməyimiz daha yaxşıdır. Və bunu accept deyirik və burada artıq edə biləcəyimiz heç bir şey yoxdur. İndi isə gördüyünüz kimi buradan payment hissəsində əlavə bir şey gəlmiş olur, yəni taxes hissəsi gəlmiş olur. Burada report hissəsi də yenidir, yəni hesabatlar hissəsi də yenidir və taxes hissəsi də yeni olaraq əlavə olunub bura. Və burada göstərir ki, biz burada bir tərəfindən bütün vergi sənədlərimizi tapa bilərik. Yəni vergi haqqında bütün məlumatlar artıq burada olacaq və form 1099K burada görünür, üstəlik bu seçili haldadır. Yəni bura daxil olduqda artıq gördüyünüz kimi paperless delivery, yəni kağızsız çatdırılma aktivdir və hələ ki heç bir form yox. Əvvəlcə onu qeyd edeyim ki, bu formlar gənəldən aktiv olacaq, yəni biz gənəldən görə biləcəyik buradakı statement şəklində və əgər bəzi detallara, məlumatlara ehtiyacınız varsa, burada form 1099K sözünə basaraq davam edə bilərsiniz və artıq burada bu form haqqında əlavə məlumat verəcək. Burada gördüyünüz kimi 2021-ci və 22-ci illərdə əslində biz 20.000 dövriyyəyə qədər bu formu verməli idik. Amma artıq 2023-cü ildən 600 dollar dövriyyəsi olan şəxslər də bu formu vermək məcburiyyətindədirlər. Və üstəlik burada bir məlumat var ki, bu formlar, yəni vergilər, heç bir transaction fee dediyimiz, yəni eBay-in öz tutduğu fiillərlə əlaqəsi yoxdur. Və istəsək eBay-ə mail yazıb və yaxud canlı çata qoşulub bu haqda əlavə məlumat ala bilərik. Vergi faizlərinə gəldikdə bu haqda hələ ki ətraflı məlumat yoxdur, çünki gənən ildən artıq qüvvəyə minməyə başlayacaq. Və ona görə də biz artıq gənən ildən vergiləndiriləndə biləcəyik ki, neçə faiz təxminən vergi tutulur. Bu çox güman ki, müxtəlif məhsullara görə, məsələn elektron olmasına və yaxud qida məhsulu olmasına fərqli-fərqli şeylərə görə dəyişmiş olacaq. Ona görə də bu haqda irəliləyən videolarda məlumat verməyə çalışacağım. Üstəlik burada tax ID məsələsi var ki, bu tax ID bizim vergi ödəyicisi olduğumuzu bildirən bir şeydir və bu artıq bizə form gəldikdən sonra, yəni bu 1099K formu gəldikdən sonra bəlli olacaq. Bu formun daxilində təbii ki, IRS Information Return dedikləri bir informasiya olacaq ki, biz həmin informasiya vasitəsilə öz tax ID-mizi təsdiqləyəcəyik və təsdiqlədikdən sonra təbii ki, normal şəkildə vergiləri ödəməyə davam edəcəyik. Əgər burada hər hansı bir problem ola bilərsə, yəni tax ID-ni təsdiqləməkdə və sair kimi şeylərdə problem ola bilərsə, təbii ki, burada biz eBay-nə əlaqəyə keçməliyik və doğrulamağa çalışmalıyıq, çünki bu doğrulamadan satış eləmək mümkün deyil.
Üstelik daha ətraflı məlumat almaq üçün buradakı linkə keçid edib birbaşa sayta gedə bilərsiniz ki, bu IRS-in rəsmi saytıdır və burada artıq həmin form haqqında, yəni 1099K formu haqqında ətraflı məlumatlar var. İstəsiniz bunların hamısını oxuyub ətraflı məlumat ala bilərsiniz. Hələ isə buradan çıxıram və biraz daha geri qayıdıram. Burada bəzi detalları görməyimiz mümkündür. Biraz daha geri qayıtmalıyıq burada və form 1099K details deyəndə burada bəzi məlumatları görə biləcəyik. Burada göründüyü kimi dokument name hissəsində təbii ki biz verici sənədinin adını görəcəyik və buradan artıq avtomatik şəkildə onları editləyə biləcəyik və yaxud məlumatları görə biləcəyik. Belə ümumi olaraq hələ ki bizim narahat olmalı durum yoxdur. Yəni dropshipper fikirləşə bilər ki, mən dropshipping edirəm, bu mənə problem ola bilər. Narahat olmağa ehtiyac yoxdur, çünki bu normal bir haldır. Yəni eBay-in daxilində öz məhsulunuzu belə satsanız, yenə də bir vergi ödəməli olacaqsınız. Əlavə olaraq deyim ki, irəliyən dönəmlərdə təbii ki, yeni məlumatlar olanda sizi məlumatlandıracağam. Hələ ki, edəcəyimiz tək şey bu hissəyə gəlib, dediyim kimi, bayaq dediyimiz şeylərdən keçərək, mərhələrdən keçərək, bunları qəbul edib bu hissəni aktiv hala gətirməkdir. Artıq irəliyən dönəmlərdə biz 600 dolları tamamlayandan sonra və yaxud keçəndən sonra təbii ki bizə bəzi sənədlər, məlumatlar gəlmiş olacaq. Hələ isə deyəcəklər bu qədərdir. Təbii ki irəliyən dönəmlərdə nəsə yeniliklər olsa sizi xəbərdar edəcəm. Ümid edirəm ki faydalı və məlumatlandırıcı bir video oldu. Başqa videolarda görüşmək ümidi ilə sağlıqla qalın.